Son zamanlar Moskva ilə İrəvan arasında münasibətlər çox gərgindir. Nikol Paşinyan hökuməti faktiki olaraq Rusiyanın rəhbərliyi altında fəaliyyət göstərən Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatından çıxmaq istiqamətində kursunu davam etdirir. Paşinyan bu yaxınlarda Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı samitində iştirakdan imtina edib. Bu, siyasi problem hesab edilirmi? Ermənistan İqtisadiyyat Nazirinin müavini Aram Xocayan Azadlıq Radiosuna müsahibəsində qeyd edib ki, Rusiya tərəfinin erməni yük maşınlarını geri göndərdiyini bilirlər. Siz də onları dinlədikdən sonra fikirlərinizi şərh bölməsində bildirə bilərsiniz. Videonu paylaşaraq daha çox insanın bu həqiqətlərdən xəbərdar olmağına kömək edə bilərsiniz. İşbəs yerək İnc Poxantsets Petakan Yekamtini Komiteyi Naxaqahı. Dünən Dövlət Gəlirləri Komitəsinin sədri Rüstəm Badasyanın mənə dediyi kimi bütün mallar və yüklər geri qaytarılmır. Onların bəziləri təyinat yerinə çatır. Qeyd edək ki, bu yaxınlarda Lars keçid məntəqəsində nəzarətdən keçmək üçün içində konyak olan onlarla yük maşını növbəyə dayanmışdı. Rusiya Gömrük Xidməti Ermənistandan gətirilən konyak üzərində nəzarəti həyata keçirərək qanun pozuntularının aşkar edildiyini izah edib. Saxta konyaklar və ya problemlər aşkar olunub. Artıq erməni müxalifətçiləri həyəcan təbili çalır. Müxalifətdəki Hayastan fraksiyasının deputatı Artur Xaçatryanın sözlərinə görə Kreml İrəvanın etinasızlığına uzun müddət dözməyəcək. Kanel Paşinyanın asimir hərabərlərə Rusastanı etişat laven və qa qoçib Putinin testi mənə görə hərabərlərə qınalov vatıranım. Bunun sırf iqtisadi məsələ olduğunu düşünmək ən azı absurd və qeyri-səmimilikdir. Rusiya bu addımı ilə qəti olaraq mesaj verdi. Problem təkcə Kollektiv Təhlükəsiz Müqaviləsi Təşkilatında deyil. Paşinyan nə qədər Rusiya ilə münasibətlərin çox yaxşı olduğunu desə də, Putinlə yaxşı münasibətlərinə nə qədər istinad etsə də, münasibətlərin çox gərgin olduğu aydındır və bu ictimai əhval-ruhiyyəyə təsir etməyə bilməz. Aydındır ki, böyük təbliğat resursları ilə ictimai rəyi formalaşdırmaq qabiliyyəti çox yüksəkdir. İkinci Qarabağ müharibəsi başa çatdıqdan sonra Ermənistan cəmiyyətində əksəriyyət Nikol Paşinyanın anti-Rusiya siyasətini dəstəkləyir. Bunu İrəvanda keçirilən sorğunun nəticələri də sübut edir. Kollektiv təhlükəsiz müqaviləsi təşkilatı ilə yox, Avropaya yaxınlaşsaq daha yaxşı olar. Əgər Rusiya öz təhlükəsizliyini təmin edə bilmirsə, bizə necə kömək edə bilər? Əlbəttə işdir. Məsələ Rusiyada deyil, Putindədir. O bizə xəyanət etdi. Qarabağ erməniləri ilə danışsanız, görərsiniz ki, Rus sülh məramları onlara nə qədər dərd və əzab veriblər. Rusiyadan nə qədər uzaqlaşsaq, bizim üçün bir o qədər yaxşı olar. Rusiyanı tərk etməyin vaxtı çatıb. Bu ölkə bizim müttəfiqimizdir. Bəs indiyə qədər bizim üçün nə ediblər? Nə vaxtsa bizə dəstək olublarmı? Əlbəttə yox. Kollektiv Təhlükəsiz Müqaviləsi Təşkilatından tez bir zamanda çıxmaq lazımdır. Asumin bəşəni okunum. Rusiya ancaq boş vədlər verir. Onlar bizə heç bir şəkildə kömək etmədilər. Artıq heç kimə inanmıram. Siz deyirsiniz ki, Ermənistan Hindistandan silah gətirib. Məncə bütün bunlar boş söhbətlərdir. Rusiyaya gəlincə demək istəyirəm ki, bu ölkənin bizi tənqid etməyə haqqı yoxdur. 1920-ci il oktyabrın 30-unda Rusiya Qars şəhərini Türkiyəyə verdi. Buna görə məhz biz onları tənqid etməliyik. Bugün müsəlman ölkələrinə yox, bizə dəstək olmalı idilər. Rusiyanı görün, batsın. Bu ölkə bizə həmişə xəyanət edib. Onlar haqqında heç nə eşitmək istəmirəm. Bizim Rusiya ilə nə əlaqəmiz var? Bu ölkə Türkiyəyə silah satır. İndiyə qədər bizim üçün nə ediblər? Tamamilə heç nə. Qoy öz problemləri ilə məşğul olsunlar. Rusiyanın Ermənistana qarşı hansı siyasət yürütdüyünü bilmirəm. Mən Rusiya pərəs mövqe tuturam və Rusiyanın tərəfindəyim. Mən Fransa, Çin, Hindistan və başqa ölkələrə etibar etmirəm. Biz Sovet hakimiyyəti dövründə böyümüşük. Düşünmürəm ki, Rusiya nə vaxtsa dünya miqyasında bizə xəyanət edib. Əsas arzum odur ki, Ermənistan bütün dünya ölkələri ilə yaxşı diplomatik münasibətlər qursun. Biz kiçik ölkəyik. Ona görə də təhlükəsizliyimiz üçün yanımızda güclü və qüdrətli ölkə olmalıdır. Biz inkə daşnaq işçi, biz amendevov inkə çox neç.
Rusiya bizim müttəfiqimiz deyil. Müharibə zamanı müttəfiq münasibətlərimizə baxmayaraq bizə heç bir köməklik göstərmədilər. Əksinə, uzun illər Azərbaycana kömək ediblər. Ermənilərin Qarabağdan çıxarılmasını məhz Ruslar təşkil ediblər. Bütün bunlardan sonra hansı müttəfiqdən danışırsınız? Bu, Ermənistanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına qarşı iddialarının irəli sürdüyü ilk il deyil. Ölkə vətəndaşları hesab edir ki, Rusiya və bu hərbi qurum 2-ci Qarabağ müharibəsi zamanı Ermənistana dəstək verməli idi. Amma orada açıq şəkildə bildirdilər ki, heç kim İrəvanın agresiv siyasətini qəbul etməyəcək. Qeyd edək ki, bugün Ermənistan artıq aktiv şəkildə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına əvəzləyici axtarır. Nikol Paşinyan bu yaxınlarda rəsmi şəkildə təsdiqlədi ki, ölkə təhlükəsizlik sayəsində yeni tərəfdaşlar tapmaq niyyətindədir. Çünki köhnə tərəfdaşlar onun qeyd etdiyi kimi ümidlərini doğrultmadı. Kanalımıza abunə olaraq bizə dəstək olun və hər gün ən yeni xəbərlərdən xəbərdar olun.